هذه جهنم التي كنتم توعدون اصلوها اليوم بما كنتم تكفرون. Saat 11.30. Bura Yardımlı rayonunun Yardımlı şəhərinin köhnə məzarlığı. Yəni bildirim ki, Yardımlıda məzarlıq bir dənədir, aşağı və yuxarı hissələrə bölünür. Bu köhnə məzarlıq. Bu köhnə məzarlığı 1-ci Qarabağ savaşında hələ öz şəhidlik məqamı ilə şöhrətləndirən bir şəhidimiz, rəhmətli Maharət Mirzəyev bu müqəddəs məkanı biraz da müqəddəsləşdirmişdi. Amma 44 günlük vətən savaşında yenidən elə onun əmisi oğlu, əmisi nəvəsi 44 günlük vətən savaşında Şuşa uğrunda gedən döyüşlərdə qəhrəmanlıqla şəhid olan Şamil Afiqoğlu Mirzəyev bu məzarlığı biraz da müqəddəsləşdirdi. Bu gün yəni bu məzarlıq başındayıq, görürsüz. Bugün bu şəhidimiz Şamil Mirzəyevin doğum günü. Özündən sonra ilk dəfə olaraq onsuz keçən doğum günüdür. Doğum günü münasibəti ilə biz də şəhər sakini olaraq bu müqəddəs məkana gəldik. Biraz əvvəl burada gələnlərlə birlikdə bu məzarın üzərinə tərs çiçəklər, qərənfillər düzdük. Və o cümlədən bizim Yardımlı rayonunda yaxşı tanıdığımız iman və təqvası ilə cəmaat içərisində hörmət sahibi olan Kərbəlayı Anar şəhidimizin ruhuna Quran ayələri oxudu və ondan sonra təbii ki qərara gəldi ki bu gözəl məqamları elə sizlərə çatdıraq. Və xatırladaq ki, şəhid valideynlərinə həmişə mənəvi dəstək olmaq lazımdır. Onlara təskinlik vermək lazımdır və biz də təbii olaraq burada özümüzə borc bildik. Şəhidimizin atası rayonumuzda yaxşı tanınan qocaman fotoqraf Şamil Mirzəyevin atası Afiq kişi bura gəlməyə cəsarət edə bilmədi. Daha doğrusu məzarlığın başında göz yaşları tökdü. Düzü mənim də qəlbim çox gövrəndi, həyəcanlandım. Elə indi də danışığımdan da həyəcanı yəqin ki, hiss etmiş olarsınız. Biz elə həmin valideynlərin qarşısında diz çökürük. Onlara minnətdarıq ki, bu gözəl övladları böyütdülər, vətənə məhəbbət ruhunda tərbiyə verdilər. Və onları bu vətənə amanət etdilər. Vətən yolunda da, bax görürsünüz, Şamil kimi oğullarımız şəhid oldu. Ona görə bu vətənin qədrini bilmək hər bir vətəndaşın borcudur. O cümlədən şəhidlərimizi unutmamaq, onları hər zaman qəlbimizin dərinliklərində onlara bir sevgi, məhəbbət bəsləmək hər bir vətəndaşın, Azərbaycan vətəndaşının borcudur. Bax, bu gözəl göyçək şəhid balamız Şamilin doğum günü mübarək. Sənin məqamın mübarək, şəhidlik məqamın mübarək. Əzir Eloğlu, Şuşa uğrunda gedən döyüşlərdə 8 noyabr 2020-ci ildə qəhrəmancasına şəhid olan Şamil Mirzəyev bugün ruhu da şaddır. Çünki biraz əvvəl bizim ruhanımız onun üçün bütün valideynləri adından və bizlərin adından Quran ayələri oxudu. Allah qəbul eləsin. Kərbəlayı, bir şəhidin məzarı başında onun ruhuna Fatihə oxumaq həm savabdır, digər tərəfdən şəhidin ruhundan da halallıq almaq hər bir vətəndaşın borcudur. Şəhidlərə biz borcluyuq. Buyurun. Rəhman və rəhim olan Allahın adıyla. Biz şəhid Şamil Mirzəyevin məzarını ziyarət etdik. Bu gün onun doğum günüdür. Qeyd elədiyiniz kimi əvvəlcə də mübarəkə Yasin surəsi oxundu, onun ruhuna hədiyyə olundu. Allah Teala Quran-ı Kərimdə şəhidlərin məqamın yüksək
qiymətləndirərək buyurub ki, Allah yolunda öldürülənləri ölü saymayın. Əksinə onlar diridirlər. Lakin siz onların məqamını bilmirsiniz. Digər bir ayədə Allah yolunda öldürülənləri ölü saymayın, ölü zənn etməyin, onlar Allah yanında ruzilənirlər deyərək şəhidə böyük qiymət verir. Allah rəhmət edəsin, gözəl tanıdığımız bir insan idi. Elə həyatda necə idisə, onu göstərdi. Çox gözəl həyat yolu vardı. Ömrü qısa olsa da, amma böyük deyərdim ki, elə bil ki, çox böyük məqam yaşadı. Yəni, hamımız istəyərik ki, şəhadət məqamına yetişək. Bu, Allah Taalanın qəza və qədəridir. Hər kəsə də şəhadət nəsib olmaz. Xoş olsun onun halına ki, belə böyük bir məqama yetişdi. O, aramızdan geçsə də, xatirəsi həmişə qəlbimizdə yaşayacaq. Xüsusən də gənc nəsil üçün bir örnək olaraq qalacaq. Həmişə biz onu həmişə daim yad eləməliyik. Allah sizlərdən razı olsun ki, bax, bugünkü günlərdə səbəbkar oldunuz. Sizlər hamı bu dəvətə qoşulub gəldi. Yoldaşları, siz Əli müəllim. Bizim borcumuzdur əlbəttə gəlmək. Amma yada saldınız ki, biz gəlib bunun doğum günü burada ziyarət eləyək, məzarı başında bu xoş sözləri eşidək. Allah razı olsun, Allah şəhidimizə rəhmət eləsin. Allah Taala bizləri də onların necə ki o yolların getdilər, məqamların getdilər, o məqamlara, yollara layiqli bəndələrdən bizləri qərar versin. Allah razı olsun. Amin Kərbəlayı, amin. Doğru dediniz, düz dediniz. Yəni biz bu vətən savaşında bizə qələbəni gətirən artıq 30 ildən yuxarı işğalda olan torpaqlarımızı azad olunmasında qəhrəmanlıqla iştirak edən bütün Azərbaycan əsgər və zabiti doğrudan da qəhrəmanlıq yolu keçdi və o cümlədən burada çoxlu şəhidlər verdi. Təbii ki, belə məqamda hökmən şəhidlər olmalıdır. Şəhidlər də Azərbaycan xalqının qəlbində əbədi yaşayır. Amma bu yardımlıya gətirilən mübarək cənazəsi 20 şəhidimizi demək olar ki, hər birində biz onların dəfn kəfin olunmasında yaxından iştirak eləmişik, onların həyat yolunu biz incələmişik, onların haqqında film layihəmiz var, kitab layihəmiz var və onların həyat yolunu incələdikcə görürsən ki, bayaq dediyiniz kimi hər adama nəsib olmayan şəhadət, şəhidli şəhadəti elə bir Tanrı tərəfindən, Allah tərəfindən seçilmişlərdir. Bunların hər birisi mərifəti ilə eloba içərisində qısa ömür yaşasalar da, qısa ömründə onlar bu xalqın, bu elobanın içərisində böyük hörmət sahibi olublar. Və məhəbbət, elə kiçik yaşlarından vətənə məhəbbət ruhunda böyüyüblər. O cümlədən bugün 25 yaşı, məhz bugün 25 yaşı tamam olan Şamil Mirzəyev də bax belə oğul idi. Bizim yaşadığım yardımlı şəhərində hər kəs onu çox gözəl vətənpərvər, həddən ziyadə vətənə məhəbbət ruhunda tərbiyə almış bir şəxs kimi tanıyıblar. Biz gəncimiz kimi. Özü də könüllü gedib, hələ erməni diversiyasının başlandığı ərəfəsində, yəni sentyabr ayının 21-də mən xatirimdədir. O bizim Cabir Adiyevlə, onun elə yaxın dostu Cabir Adiyevlə gəlmişdi yardım rayon hərbi komissarlığın qabağında. Mən onu gördüm. Soruşdum, dedi biz də gedirik. O zaman vəziyyət kəskinləşmişdi. Ermənilər tez-tez təxribat törədirdilər, müharibə təhlükəsi var idi. Könüllü getdi və könüllü vuruşdu. Vuruşanda burada əfsus olsun ki, yəni Pənah adında, o Körgədi kəndində, o sağlam, mən zəng elədim biraz əvvəl, o gəlməli idi. O mənə bildirdi ki, Əli müəllim, mən xəstəyəm, gələ bilmirəm. Amma mənim sözümü o məzar başında onun ruhuna çatdır. Çatdır ki, mənim bugün yaşamağımda, bax,
Şamil Mirzəyev, şəhidimiz Şamil Mirzəyevə borcluyam. Onun ruhuna borcluyam. Mən onun ruhu qarşısında baş əyirəm. Bunu Körgədi kəndindən Pənah Sarvan oğlu Adışlı bax mənə dedi və mən də onun ruhuna çatdırıram. Bu bizim balamızın, bu qəhrəman balamızın. O deməli Füzuli uğrunda gedən döyüşlərdə yaralanıb, yaralan zaman Şamil Mirzəyev dərhal onun xilas eləyib və təxliyə olunmasına yardımcı olub. Sonra isə döyüşlərini davam etdirib. Döyüşlərini Füzulidə, Cəbrayildə və Şuşa uğrunda məqsədi də o olub ki, Şuşada bayraq dalğalananda, bayrağımız asılanda o da orada işləyir. Amma ona şəhadət qismət elədi. Şəhadəti mübarək olsun. Bugün doğum günü özündən sonra cənnətdə olan ad günü mübarək olsun. Biz heç zaman unutmayacağıq. Biz bu şəhidləri hər zaman qəlbimizdə yaşadacağıq. O cümlədən çalışdığım Tarix Yaşnaqçılıq Muzeyində onun, bu gənclərimizin yolunu, o cümlədən bizim qazilərimiz var. Bu qazilərimizin bu şanlı ömür yolunu, şərəfli yolunu, döyüş yolunu gənclərimizə örnək göstərəcək. Elədir, Əlisafa müəllim. Bəli. Məşanı cənnət olsun, ruhu şad olsun. Allah herkesin köməyi olsun. Bugün həqiqətən şərəfli və müqəddəs gün. Şərəfli o görə deyirəm ki, bizə şərəf gətirən dəyəri elə oğlumuzun bugün doğum günüdür. Doğum günüdür. Biz onun doğum gününü onsuz qeyd edirik. Allah Teala, bax, ruhani qardaşım dediyi kimi, şəhidləri biz Quranda ayə var, deyə demirik. Onlar həmişə diridirlər. Onlar həmişə bizim qəlbimizdə yaşayırlar. Və bizim hamımızın yaxşı tanıdığımız şəhid qardaşımız, mən onun xətrini çox istəyirdim, açıdır. Hər gündə, demə olar ki, hər gün görürdüm, əmi qurban deyirdim ona. Çünki çox tərbiyəli, mərifətli, qabiliyyətli bir oğludur. Tale yazsın hər kəsə, bəlkə də qismət olan bu şərafət deyil. Bugün biz məzar başındayıq. Təbii ki, bunun Şamil qardaşımızın xatirəsi, yəni dedim ki, bizlər üçün əzizdir, daima da əziz olacaq. Və bugün bu Nur, mən yazı yazmışdım qəzetdə, yəqin oxumuş olarsın, Nur Üzlü Şəhid. Yəni bu, Bayğı Əlim Məlim özü qeyd elədi, Mirzə deyir ki, biz o dəfində iştirak edirdik. Allah Teala elə bil, Kərbəla, bunları seçib ayırmış həqiqətən. Yəni bunlar vətən, belə oğulların çiyində vətəndir. Allah ruhu şad eləsin. Mən bax qeydlərim vardı, belə bir şey var. Mən də indi vaxt elə vəzifələnmədim. Bu gün sənin qatiləndir, ya qardaş. Özün yoxsan, ruhun bizlə dolaşır. Hamıya əzizsən, hamıya sirdaş, dərdimiz dərya tək, hey coşub daşır. Qarabağ necə də sənə şirinmiş. O yolda can qoydun, igid qardaşın. O ürək vətəni necə sevirmiş, bir Allah şahiddir, igid qardaşım. Heç zaman, heç vədə unutmadıq biz. Ən uca zirvədə sən dayanmışsan, səninlə önür kənd kəsəymiş. Sən xalqın mübari igid oğlusan, ruhun şad olsun. Sənin gərdiyən məzarı qurban olsun. Allah rəhmət olsun. Ruhun şad olsun, məkanı cənnət olsun. Mirzə buyurun. Allah, Allah bütün şəhidləri Allah rəhmət eləsin. O cümlədən bu cavan balamdır da Allah rəhmət eləsin. Onlar bugün keçirtməklə məhəl. Buraya gələnlərin tərəfindən onun ruhu şad olsun. Və onun üstündə oxunan Yasin Quranları Allah Teala qəbul eləsin. Fəqətə ki, biz məlumdur, şəhid ölməz, şəhid ölməyib. Bizim məqamdır, yəni dünyada belə bir şey ki var. Şəhidi belə cəsədi də burada olsa, amma ruhi o gözəl yerlərdə məqam tapar və Allah Teala belə şəhidləri ölməz deyib. Onlar əbədiyyata qovuşurlar, ədəbiyyatda da onların yaşayışı var və onların ruhi hər zaman bizim aramızda dolaşar, gələr və ruhi şad olar. Əlbəttə ki, biz hər zaman onu yad eləmək, bütün şəhidlərlə baxar. Allah cəmi şəhidləri rəhmət eləsin və bu balamızın da ruhu bizim tərəfdən şad olsun. Və burada olanlar onu xatırlayıb, əbədi olaraq ürəklərimizdə, məqamımız ürəklərdə, sinələrimizdə olan ürəklərimizdə onu yaşadacaq.
Ve o öyle bir ölmemiş kimi bizim kalbimizde canlanacak ve hemşe yad edecek. Allah kabul etsin, Allah rahmet etsin. Var olun bize. Yani bir məqamı da ben size öyle bu mezar başında çatdırım. Yani bütün Azerbaycan əsker ve zabiti bu döyüşdə, bu vətən, müqəddəs vətən müharibəsində təkcə ölməyə yox, öldürməyə gedirdi. Bir tərəfdən də gözünü aldı ki, vətən yolunda şəhid olmağa gedirdi. Bak, belə vətən uğrunda şəhid olmaq. Onlar hər birisi gerçəkdən məhəbbətlə, məhəbbətlə bu vətən torpağını azad edir, işğalda olan vətən torpağını azad olunmasına məhəbbətlə vuruşurdular, cəsarətlə vuruşurdular. Bu arxada Cabir Adiyev bir maraqlı məqam dedi. Dedi ki, dedi hər dəfə mənimlə telefonla danışırdı. Danışanda da deyirdi ki, atama demə. Atam soruşsa deyin ki, biz hələ döyüşdə deyilik, biz arxadayıq. Amma halbuki döyüşün dedi, bir neçə dəfə Cabir Adiyev deyir ki, özüm deyir, telefonda hətta güllələrin səsini eşidirdim, top tüfəngin səsini eşidirdim. Dedi ki, biz irəli gedirik. Dedi Cabir, qabağda Şuşa döyüşləri gedir. Ola bilər mən şəhid oldum. Atama demə, şəhid olsam müəyyən vəsiyyəsin deyir. Belədir ya yox sən? Cabir, qabağa gəl, sən onları denən o izləyicilər bilsinlər. O sənə telefonla danışanda nə deyir? 1 dekabrda danışdı, dedi ki, dedi, atam bilməsin. Dedi ki, mən şəhid oldum. Dedi, Şuşa döyüşlərinə gedəcəyəm. Şuşa məhzəsi çətindir. Mən daha bəşə ola bir şey yeri qayıtmayacaq. Mən çünki elə danışma. Sənə üçün biz qurbanızla boynamışıq. İnşallah gələrsən, dediyəm yox. Çətin məsələdir. Sənə vəsiyyətim var. Dedi, Rafa da demişim. Ki, Rafın oğlu var, Turbu. Dedi, mən şəhid olsam, mənim maşınımı da, telefonumu da əmisən alır. Ona verərsiniz. Ruhun şad olsun. Gör, nə gözəl gənclərimiz var. Xəstəymiş, deyiblər qayıt, Şuşa gedmək istəymişlər. Bu, məcburən deyib, yox, mən də gedəcəyim, gedir. Bir gedir, vallaha rəhmətlə qoymuşum. Yəni, onlar bilə-bilə vətən yolunda şəhadətə yüksəldilər. Bilə-bilə, gör, nə gözəl gənclərimiz. Bu gəncləri böyüdən valideynlər qarşısında biz baş əyirik. Həm də biz bunlarla fəxr eləyirik. Bu, cismən yox olsa da, amma ruhən hər zaman bu xalqın qəlbində əbədi yaşayacaq. Çünki bu şəhidlər bu vətəni bizə əmanət etdilər. Bu vətən, bax, bu günümüz üçün biz bu şəhidlərimizin ruhuna borcluyuq. Bunlar hər zaman bizim qəlbimizdə yaşayacaq. Bugün yardımlı məzarlığında, aşağı məzarlıqda iki şəhidimiz, yuxarı məzarlığımızda da iki şəhidimiz var. Və bu balalar əslində 1-ci Qarabağ savaşında olan bizim 80-ə yaxın yardımlı şəhidlərinin intiqamını aldılar. Və onların ruhunu şad elədilər ki, siz rahat yatın. Biz sizin həm intiqamınızı aldıq, həm də torpaqlarımızı azad elədik. Bugün mənfur ermənilər artıq susublar. Bugün Ermənistanda, İrəvanda demək olar ki, qarşı durma yaranıb, onlar öz məğlubiyyəti ilə barışa bilmirlər. Bugün ermənilərə elə bir dərs verdi, bax, bir gid balalar. O cümlədən qazilərimiz var, onlara Allah can sağlığı versin. O cümlədən qəhrəman oğullarımız vətən yolunda vuruşdular. Bu günlərdə başı uca, hətta Laçında, Kəlbəcərdə, Zəngilanda, Qubadlıda vətəni igidliklə qoruyurlar. Allah onlardan müğayət olsun. Ona görə də biz hər zaman bu şəhidlərimizə borcluyuq. Bax, burada Zeyir usta dayanıb, onun bahçısı oğlu da bu vətən savaşında, 44 günlü vətən savaşında yardımıya gətirilən 20 şəhiddən biridir. Yəni, əslində sizin məlumatınız olsun ki, yardımlı əsirlik 40-a yaxın şəhid vermişik bu müharibədə. Onlardan 20 şəhidimiz yardımlı torpağında uyuyur. Qalanları yaşayış məqsədi ilə, köçdükləri ayrı-ayrı rayonlarda, mərkəzi şəhərlərdə onlar dəfn olunublar. Hər zamanda onlar bizə fəxarət gətirir, bütün Azərbaycan şəhidləri kimi. Ümumiyyətlə, siz gəldiyiniz üçün təşəkkür edirik. Burada Quran ayələri oxudu, Allah onları qəbul eləsin. Şəhidimizin də ruhu şad oldu, sizlər var olun. Bəlkə kiminsə deməyə sözü varsa, buyursun. Sağ ol, sənə dəyəliyən. Allah razı olsun. Çatdırırsan cəmat. Allah sənin övrənlərdir. Nurəddin müəllim, çox sağ ol. Siz də fəxr eləyirsiniz ki, sizin bibiniz nəvəsi, şəhidlik məqamına hər zaman mənə də
məclislərdə söhbət eləmişsiniz ki, onunla barışa bilmirdiniz onun yəni itkisi ilə, amma şəhidlik məqamı ilə biz fəxr eləyirik. Buna görə bu şəhidlərimizin məqamı mübarək olsun. Onları biz unutmayaq, onları qəlbimizdə yaşadaq və o cümlədən şəhid valideynlərinə hər zaman biz mənəvi dəstək olmaq borcumuzdur. Bayaq bura onun atası bu mübarək günündə, bu gün 25 yaşı tamam olur Şuşa uğrunda gedən döyüşlərdə şəhid olan Şamil Mirzəyevin. Atası Afiq kişi, gözləri doldu, gələ bilmədi. Həm də onun ürəyi ağrıyır daha doğrusu. Ona görə bu şəhid valideynlərinə hər zaman bizlərin vəzifə borcumuzdur, onlara mənəvi dayaq olaq. Onsuz da şəhid valideynləri dünya malında gözü yox, heç nəyə də ehtiyacları yoxdur. Amma onlara təskinlik, onların yanında olmaq, ruhən yanında olmaq onlara mənəvi ruh verir, yaşamağa ümid verir. Ona görə bir daha Allah şəhidimizin məqamını mübarək eləsin. Onun timsalında bütün şəhid olan, Azərbaycanın suverenliyi uğrunda şəhid olan bütün şəhidlərimizi Allah rəhmət eləsin. Onlar bizim hər zaman qəlbimizdədir. O cümlədən qazilərimizə Allah can sağlığı versin. Bugün o müharibədə hələ də öz səhhəti ilə hospitallarda müalicə alan qazilərimiz var. Onlara da Allah tezliklə şəfa versin. Və bugün vətəni qoruyan Azərbaycan əskər və zabitinə eşq olsun. Allah onları qorusun. Sizlər də sağ olun. Sağ olun. Belə də götürüb, çayızadı götürüb. Işıqlandıracaq. Bugün həm də ot çərşənbəsi idi. Bu ot çərşənbəsində biz bu şəhidimizin məzarını ziyarət etdik və bugün, yəni bu bahar bayramlarını biz şənliklə keçirməsində bax bu şəhidlər verdik ki, biz bu bayramları keçirdək. Ona görə bu şəhidlərin ruhuna biz borcluyuq. Allah onların məqamlarını daha da uca etsin. كل في فلك يسبحون وعيت لهم الله حملنا ذريتهم في الفلك المشحون فخلقنا لهم من مثله ما يركبون فإن نشأ نغرقهم فلا صرخ لهم ولا هم ينقذون إلا رحمة منا ومتاعا لله فإذا قيل لهم اتقوا ما بين أيديكم وما خلفكم لعلكم ترحمون وما تأتيهم من آيات من آيات ربهم إلا كانوا عنها معرضين فإذا قيل لهم